Erməni mediası 2016-cı ilin aprelində baş verən məşhur Lələtəpə əməliyyatının bəzi təfərrüatlarını ortaya çıxarıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, əməliyyatın 5 ildir gizli saxlanılan detalları barədə adı gizli saxlanılan erməni zabiti danışıb. Onun sözlərinə görə 2016-cı ilin aprel ayının ilk günlərində Ermənistan tərəfinin təsdiqlənmiş planı olub. Ermənistan Silahlı Qüvvələrinin Ali Rəhbərliyinin planına əsasən Azərbaycan Silahlı Qüvvələri əvvəlcədən hazırlanmış pusquya düşməli idi. Hər şey plan üzrə gedirdi, lakin xüsusi hazırlıq keçmiş Azərbaycan kəşfiyyatı qarşısındakı təhlükədən xəbər tutdu və bizim blok postun dəqiq yerini müəyyən edə bildi. Bizim hərbi dəstələrimiz cənubda taktika addımlar ataraq, xüsusi hazırlanmış dəhlizdən istifadə ilə bütöv bir Azərbaycan hərbi korpusunu pusquya salarkən qərargahımız darmadağın oldu. Biz onları çaşbaş saldığımızı düşündük. Amma onların planı daha uğurlu oldu. Bəzi məlumatlara görə bu əməliyyat zamanı Ermənistan 1000-ə yaxın hərbçisini itirib. Ən ağrılı məqam isə 4 ildən sonra 44 günlük müharibə zamanı Azərbaycan ordusuna taktiki üstünlük verəcəyi strateji əhəmiyyətli yüksəkliyin onların nəzarətinə keçməsi oldu deyə erməni zabiti vurğulayıb.